Şəhid niyə görə bu qədər əzizdir? Çünki şəhid insanlığa xidmətin zirvəsinə ucalmış bir şəxsdir. Şəhiddən məndən əsər əlamət yoxdur. Şəhid insanlığın, bəşəriyyətin aşiqidir. Ən şirin şey olan canını insanlıq yolunda verir. O qədər insanları sevir, o qədər aşiqdir insanlara, varlığını insanlıq yolunda verir. Ona görə şəhid çox əzizdir. Sənin ismindir yaratmış belə bir nəzmə rəvaz. Bəlkə təskinliyimin başlıca meyarı əvaz. Qəhrəmanla yetirən kəndimin haqqında da söz. Deməyə borc bilirəm özümə haqqında da söz. Sənə ölməz ölənəcəm mənim eşqim əvəzim. Yaşadan cismimi sənsən əbədiyyət nəfəsim. Neçə söz dərk edənin fikrini mən bəzmə çəkim. Kəndimin şəhidlərinin ismini mən nəzmə çəkim. Kendimin ilk şəhidi Yusifi mən yad eləyim. Ruhu şad olsun onun isminə rəhmət diləyim. Ağdam istiqamətində gedən döyüşlərdə şəhid oldu bunu bil qismət olmur hər fərdə. Dəlli olmuş o kəsin hər kəsə eşqi imanı. Belə bir kəlmə deyib gedən döyüşlər zamanı. Adam öz torpağında əylərmi etdi sual. Necə eşq sərgiləri hər kəsə örnəkdir bu hal. Qoruyub torpağının hər qarışın qeyrət ilə. Anırıq adı çəkildi də onun rəhmət ilə. Bəhramın zəhməti vardır bu döyüşlərdə belə. Özün etmir kənar heç vaxtı bu işlərdə belə. Vətən uğrunda gedən qanlı döyüşlərdə o da gözünə almış öz ölümün özünü yatmış o da. Döyüşüb tək vətənin ancaq azadlığına görə. O şəhid oldu vətən torpaq azadlığına görə. Laçın istiqamətində şəhid olmuş Bəhram. Bu şəhadətlə o öz borcunu vermişdir tam. Muğbilin danmaq olarmı vətənə sayğısını? Sevərək şövq ilə çəkmiş vətənin qayğısını. Onların adına min hörmət ola, diqqət ola. Bu vətəndaşlara, qardaşlara min rəhmət ola. Sipər etmiş sinəsin canlı döyüşlərdə belə. Tərtər uğrunda gedən qanlı döyüşlərdə belə. Çıxara bilmədi əskərlərimiz cismin onun. Bu zara təhli çıxarmaz ürəkdən ismin onun. Nə oğullar doğulub Azərbaycanımıza. Bu igid kəlməsi yaraşır igid xancanımıza. Vuruşub mərd şəhidim mərd kimi torpağına görə. Ucalardan uca olsun deyə bayrağına görə. Füzuli istiqamətində döyüşlər zamanı tapşırıbdır o da torpağına şirin cismi canı. Ruhumun qarşısında baş əyirəm mərd şəhidim. Yaşada bilmisən ol düşmənə sən dərd şəhidim. Vətənə torpağa göstərdi vəfa rafiqimiz. Qoymadı xalqı çəkə ahı nə var rafiqimiz. Bu sədaqət, bu şərafət sənə qismətdir əgər. Güc alır fikrim adından sənə hörmətdir dəyər. Olub olmuş olacaqdır belə oğlanlarımız. Başa tazdır belə bir möhtərəm insanlarımız. 1997-ci ildə şəhadətə qovuşub baş ucalıdır bu xalqa millətə. Gündüzün zəhmətinə şək gedə bilməz bu qələm. Ona saysızdır, qədərsizdir məhəbbətimiz ələm. Vuruşub şövqü məhəbbətlə vətən torpağını. Qoruyub ali tutub dalğalanan bayrağını. Olub onda vətənə torpağa saysız bir əvəz. Vətən eşqi ilə də öz cismini tərk etdi nəfəs. Xalqının millətinin halına ölümü ilə yanıb. Ağdamın çəmənli kəndində şəhadət qazanıb. Kəndimin fəxridir nurulan o ki bir gənc şəhidim. Vətənə verdi canı halbuki bir gənc şəhidim. Vətən uğrunda medal tərtib olubdur adına. Baxıb ibrət alıram mən bu vətən övladına. Oğul şəhid, ata qazi, sevgi, məhəbbətə bax. Bu bizim kəndimizdir, kəndimizdə qeyrətə bax. O ki üz
ağlığı gətirib necə dost qardaşına, həkk olub kəndimizin alimə həkk yaddaşına. Ona rəhmət diləyir qəlbilə hər bir insan, Qarabağ ordeni ilə tərtib edilib Ruslan. Ərazi bütövlüyümün azadlığından ötəri, Xocavənd, Füzuli, Qubadlı da göstərib nəri. Çox döyüş tapşırığını mərd kimi yerinə yetirib, bizim azadlığımızın öz həyatını itirib. Hadrudun azad olunması zamanı oldu şəhid, neçə qəlb yandı, necə gözlərimiz doldu şəhid. Vətənin dar gününə yandı cavan asifimiz, gedişiyle kəndə dərd verdi yaman asifimiz. Ruhu şad olsun onun isminə min rəhmət ola, belə insanlara, oğlanlara min rəğbət ola. Kəlbəcərdə vuruşub nəşi kəndə gəldi onun, ruhu şad oldu onun, düşmənin gördü sonun. Döyünüb qəlbi onun bu xalqla, bu millət ilə, dəfn edib küllü cəmaət onun min rəhmət ilə. Vətənin uğruna tökülüb nə qədər qanlarımız, Uzarat kəndimizin fəxri bu oğlan.